Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasında. Tip xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı və vacib tip xəbərləri baş verir. İndi deyəcəksiniz ki, bəd xəbər yenə başladı, amma nə etmək olar? Dünyada bütün media qurumları məhz bu xəbər haqqında yazırlar. Məsələ burasındadır ki, Tayvanda yeni naməlum virus yayılıb və insanlarda olan simptomlar aylarla uzun müddət keçmir. Və nə qədər müalicə alsa da, bu virus heç bir müalicəyə tabi olmur. Detalları izləyək. Taylandda qəribə virus yayılıb. Belə ki, təsirə məruz qalanlar bir neçə həftə şiddətli öskürək və yüksək hərarətdən əziyyət çəkir. Bununla belə, həkimlər xəstələrə diaqnoz qoya bilmirlər. Xəstələr bir neçə həftə ərzində özlərini zəif hiss etdiklərini, davamlı olaraq 39 dərəcə qızdırmalar olduqlarını, həmçinin uzun müddət keçməyən dəhşətli öskürəyin olduğunu deyirlər. Yerli həkimlərin təyin etdiyi bəlğəm gətirici və virus əleyhinə dərmanlar kömək etmir. Bəzi pasientlər naməlum xəstəliyin simptomlarının bir aydan daha çox davam etdiyini vurğuluyor. Bəzən siqareti tərgizmək üçün elektron siqaretlərdən istifadə edirsiniz və düşünürsünüz ki, bununla pis vərdişdən, zərərli vərdişdən qurtulacaqsınız. Amma sən demə, bu o qədər də asan deyilmiş. Məsələ burasındadır ki, tarakal cərrah Arif Ağayev bizə hər iki formada siqaretin insana həddindən artıq ziyan olduğunu və müəyyən normalardan sonra xərçəngə çevrildiyini izah edib. Baxaq görək, hansı müddətdə siqaret, elektron siqaret çəkmək xərçəngə səbəb olur. Hətta burada bir balaca məqam da var. Doktor deyir ki, manqalın yanında işləyən, manqalın tüstüsünü, kömürün ətrini ciyərinə çəkənlərin də xərçəng olma ehtimalı çoxdur. Bir qəlyanın çəkilməsi 100 siqaretə bərabərdir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan tarakal cərrah Arif Ağayev deyib. Fast foodlar həzm sistemi üçün ciddi zərərli sayılır. Ximikatlar dediyimiz kimyəvi sular və kimyəvi tərkibli qidalar bunlar ciddi şəkildə həzm sistemi üçün zərərli sayılır. Ətraf mühitin çirkli olması, havanın çirkli olması həmçinin ağciyərlər üçün zərərli sayıldığı üçün tütün məmulatları isə bilavasitə zərərlidir və bilavasitə ziyan sayılır. Müqayisə etdikcə 10 il gündə bir paskadan artıq siqaret çəkən, yəni 20 ədəd siqaret 10 il çəkən adam artıq ağciyər kanseri namizədlik listəsinə düşmüş olur. Və bu statistikanı nəzərə alsaq, məqsəd burada tütün tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahıya girirsən, sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər alarsa, təbii ki, bu kanserogen effektini illər sonra verəcək. Bəs zərərli vərdişlərdən çəkinməyin yolu nədir? Əlbəttə ki, maarifləndirmə prosesi çox vacibdir. Bu proses təbliğat şəklində də ola bilər, tənqid formasında da, deyə tarakal cərrah bildirib. Düşünürəm ki, sağlamı təbliğ eləsək, pisi tənqiddən qaçınmaq lazımdır. Ki, tənqidin özü belə, antireklamın özü belə reklam sayılır prinsipi ilə. Biz tənqidi deyil, vermək istədiyimizi tənqid edir, təbliğ eləməliyik. Nəyi təbliğ ediriksə, tələbat da onun üzərindən qurulur. Bugün təbliğ olunan reklam manşetlərində gördüyümüzdürsə, tələbat da oradan formalaşır. Siqareti tərgizmək istəyənlər elektrona keçirlər və düşünürlər ki, bununla asılıqdan qurtulurlar. Lakin bu çox səhv yanaşmadır. Bütün iradəni toplayıb, tamamilə asılı olduğunuz pis vərdişlərdən qurtulmaq daha doğrudur. Övladınızın başı ağrıyırsa və ona mütəmadi olaraq dərmanlar verirsiniz, keçmirsə, bu ciddi problemlərin səbəbkarı ola bilər. Bu barədə Səhiyyə Televiziyasının qonağı olan uşaq nevroloqu Elşən Qarayev danışıb. Baxaq görək, doktor sonra hansı məqamları bizim üçün vurğulayıb. Övladınızda baş ağrısı zamanı yuxu problemi, qusma, hərəkət pozuntusu kimi hallar müşahidə edirsinizsə, çox ciddi xəstəliyin əlaməti ola bilər deməkdir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan uşaq nevroloqu Elşən Qarayev deyib. Bir dəfə ağrı üçün ağrı kəsici istifadə edə bilər. Amma bu ağrı get-gedə şiddətlənirsə, heç kəsməyən ağrıdır, tez-tez təkrarlanırsa və söylədiyim şikayətlər rastlanırsa yanında, o zaman artıq həkimə getməlidir.
Nevroloq həmçinin qeyd edib ki, heç bir problemi olmasa belə, uşaqların aktiv inkişaf dövründə, xüsusən də 2 yaşına qədər vaxtda hər 3 aydan bir nevroloji müayinədən keçmək lazımdır. Bu dövr ərzində uşağın psixoloji inkişafı izlənilir. Hər hansı geriləmə görüldüyü zaman vaxtında müdaxilə edilə bilir, deyə mütəxəssis bildirib. Sizcə bədəndəki ikinci beyin hansıdır? Yox, ürək deyil. Çoxu fikirləşir ki, insanlar ürəyinlə beyninin arasında, seçim arasında qalır. Amma sən demə, bədənimizdə ikinci beyin sayılan tamam başqa orqanımız imiş. Və bu, bağırsaqdır. Bəli, bəli, bağırsaq. Sən demə, müəyyən mikroblar var imiş ki, insanın bağırsağında yarananda şizofreniya, depressiya, apatiya kimi psixi pozuntular yaranır. Və təəssüflər olsun ki, ölkəmizdə hələ də psixoloqlar və yaxud da psixiatrlar yanlarına gələn xəstələri qastroenteroloq yanına göndərmirlər. Amma xaricdə bu təcrübə kifayət qədər uzun müddətdir ki, var. Bu barədə Səhiyyə Televiziyasının qonağı olan qastroenteroloq, hepatoloq Türkan Aliyarova danışıb. Baxaq görək, doktor nələrə diqqət çəkib. Depressiyanın səbəbi bağırsaqlardan da ola bilər. Əsəbilik, halsızlıq və ya nə qədər dincəlsəniz də keçməyən bitkinlik hissiniz varsa, buna səbəb bağırsaqlarınızda yaranan bakteriya və mikroblar ola bilər. Bağırsaqdakı bakteriyaların insan əhvalına təsiri barədə Səhiyyə Televiziyasının qonağı olan qastroenteroloq, hepatoloq Türkan Əliyarova danışıb. Balans halında yaşadıqları müddətcə bizdə heç bir problem olmur. Əgər hər hansısa bir səbəbdən dolayı bu balans pozularsa, o zaman zərərli bakteriyaların miqdarı artmağa başlayacaq. Nə bu zaman nə baş verir? Zərərli bakteriyaların miqdarı artdığı sürəcə bizim qəbul etdiyimiz qidalar həzm olunmayacaq. Bir sıra qidalar həzm olunmadığı zaman nə baş verir? Bu zaman bədənimizdə endotoksin dediyimiz zərərli maddələrin miqdarı artır. Bu endotoksinlər hər gün bu balans düzəlmədiyi müddətcə miqdarı artdıqca və bu bizim qan vasitəmizlə bütün dolaşaraq bədənimizdə qan vasitəsilə dolaşır və bunun sayı artır. Miqdar artdıqca bu artıq orqan və sistemlərimizlə yetinmir. Eyni zamanda bizim beynimizi və psixoloji dolayısıyla psixoloji durumumuzu da zədələyə bilərlər. Bəzi psixoloji hesab olunan simptomların əslində ikinci beyin sayılan bağırsaqlardan qaynaqlandığını bilirdinizmi? Fermentləşdirilmiş qida, qatqı və hətta tablet lərdən yaranan mikroblar əhvalınıza necə təsir edə bilər? Bağırsaq bizim ikinci beynimizdir. Niyə görə? Çünki bağırsağımızda milyonlarca sinir hüceyrəsi vardır. Və belə bir deyim var ki, bağırsaq beyindən asılı olmadan, beyindən əmr ala bilmədən özü sərbəst şəkildə işləyə bilər və öz qərarını verə biləcək bir orqandır. Bu enterik sinir sistemi adlanır. Və bizim immun sistemimizin 70%-i məhz bağırsaqlarda toplanıbdır. Düşünün, bağırsaq pozğunluğu olan insanlar qrip və bu kimi bir çox xəstəlikləri digər insanlarla müqayisədə daha çox yoluxurlar. Və eyni zamanda xoşbəxtlik hormonu dediyimiz serotonin hormonu var ki, hansı ki bunun miqdarının normadan biri artıq olması və bizi daha mutlu edir. Və bu hormonun da 90-95%-i məhz bağırsaqlarda sintez olunur. Hər hansısa uzun zaman stres fonunda qalmanın özü serotonin sintezinin zəifləməsinə səbəb olur. Təbii ki, bu da bizim həm əhval-ruhiyyəmizə, həm də bizim psixoloji durumumuza çox mənfi şəkildə təsir göstərir. Alimlər stres keçirən gəmiricilərin və normal sıçanların nəcisini təhlil etdikdən sonra stres keçirənlərdə Lactobacillus bakteriyalarının sayının əhəmiyyətli dərəcədə azaldığını qeyd ediblər. Məlum olub ki, bakteriya ştamları olan sıçanlar stresə daha davamlıdır və daha az qorxu yaşayır. Elon Musk bizi robotlaşdırmağa davam edir. Əgər yadınızdadırsa, yanvarda insan beyninə çip yerləşdirilməsi ilə bağlı xəbəri vermişdik. Bugün isə bütün sosial şəbəkələrdə bar-bar bağırılır ki, artıq bu çiplərlə yeni funksiyalara əl atırlar. Məsələn, insan kompüterə qarşısında əyləşib, mausa, yəni sıçana əl vurmadan istədiyi prosesləri həyata keçirəcək və bunu da artıq sərgiləyirlər. Baxaq görək, növbəti ilə çatana qədər beyindəki çip nələr eləyəcək?
Elon Musk insan beyninə yerləşdirilən çiplə bağlı yenilikləri açıqlayıb. Neuralink-in qurucusu beyinə çip yerləşdirilmiş şəxsin düşüncə gücü ilə mouse-u tərpədə biləcəyindən bəhs edib. Elon Musk beyinə çip yerləşdirilən şəxsin ağlının gücü ilə kursoru idarə etdiyindən danışıb. Şirkət insanlara xarici texnologiyalara nəzarət etmək üçün sinir siqnallarından istifadə etməyə kömək edən beyin implantı hazırladığını deyib. İnsanlara xarici texnologiyalara nəzarət etmək üçün sinir siqnallarından istifadə etməyə kömək edən bu implant iflic, körlük və nitq pozğunluğu kimi xəstəliklərin də qarşısını almaq üçün hədəflənib. Şirkət öz cihazını ilk dəfə yanvar ayında insan beyninə implantasiya edib. Bununla belə, cihazın bazara çıxarılmasından əvvəl bir çox test və Amerika Birləşmiş Ştatlarının Qida və Dərman İdarəsinin təsdiqi tələb olunur. Şirvan Mərkəzi Xəstəxanasında ilk dəfə olaraq açıq ürək əməliyyatı keçirilib, detalları izləyək. Şirvan Şəhər Mərkəzi Xəstəxanasının nəzdindəki Şirvan Ürək Mərkəzində açıq ürək əməliyyatlarla başlanılıb. 55 yaşlı pasiyent üzərində icra olunan ilk açıq ürək əməliyyatı uzman ürək damar cərrahı Beyrək Abbasadə tərəfindən həyata keçirilib. Professor ürək damar cərrahı Kəmran Musayevin və Şirvan Ürək Mərkəzinin rəhbəri Yunis Həsənovun dəstəyi ilə keçirilən təxminən 3 saata yaxın davam edən əməliyyat uğurla başa çatıb. Əməliyyatdan sonra pasiyentin vəziyyəti qənaətbəxşdir. Ötən il oktyabrın 19-da açılışı olan ürək mərkəzində xidmətlər icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində icra olunur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini Səhiyyə kanalında izləyin. Eyni zamanda daha çox xəbər oxumaq istəsəniz, sağlamolun.az saytına daxil ola bilərsiniz. Mən isə xatırladıram ki, baş sponsorumuz Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.